Salam dəyərli əziz izləyicilərimiz. Bu günləri Binə qəsəbəsində Vaqif küçəsində qalxan yolda 117 nömrəli məktəbin yaxınlığında sizin üçün 2 sotda paket kupçalı 5 otaqlı evin çəkilişinə gəlmişik dəyərli dostlarımız. Evimiz ipotekaya yararlıdır. İnşallah sizdən xahiş edirəm videomuzu sonacan izləyən ki, videonun sonunda qiymət deyiləcək. Dəyərli dostlar, evimizin bu yan tərəfindən də arxasına da keçmək olur. Həyətinə də ki, iki maşın rahat daxil olunur. Belə bağ, gül çiçək əkmək üçün yer saxlanılıbdır. Qaz, işıq, su daimdir. Evimiz çox qəşəng səliqəli tikilibdir. Bünövrəsi beton, kəmərinə kimi hər bir şey beton monolitdir. Bir ilə ikinin arası beton monolitdir. Girişdə polumuz istipoldur. Burada sol tərəfdə bizim mətbəximizdir. Mətbəximiz də istipoldur, dəyərli dostlar. Evimizdə cüzi xırda işlər gedir. Yəni plintuslar vurulur. Burada bizim zalımızdır, dəyərli dostlar. Gördüyünüz kimi zalımız da qəşəng genişdir, dostlar. Usta da hal-hazırda işləyir, plintuslar vurulur. Burada bizim sanitar və sanuzel qovşağıdır. Asma tavandır, aksesuarlar, hər bir şey qoyulubdur. Burada aşağı mərtəbədə bir yataq otağıdır. Dəyərli dostlarımız. Bu hissədə bizim kombimizdir və istipolun sistemi orada yığılıbdır. Qalxırıq indi evin ikinci mərtəbəsi ilə sizi tanış edeyim. Qalxdığımızda belə bir gözəl keyfiyyətlə tikilmiş bir evdir. Dəyərli dostlar. Yuxarıdan qalxdığımızda belə bir koridorumuz. Burada sağ tərəfdə bizim sanitar və sanuzel qovşağıdır. Aksesuarları, hər bir şey yerində. Burada bir yataq otağıdır. Bu ikinci yataq otağıdır. Geniş şəbəkə pəncərə. Bu da bizim üçüncü yataq otağı. Yuxarıda üç dənə yataq otağı, bir dənə sanitar və sanuzel qovşağı, aşağıda bir qonaq otağı, bir də yataq otağı, mətbəx, sanitar və sanuzel qovşağı. Bu da bizim xudmani belə bir balkonumuz. Ətraf yaşayışdır. Dəyərli dostlar, evimizin qiyməti 140 min manat. İnşallah gəldiyinizdə real alıcı ilə danışıb razılaşma olar. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.